3 dekabr beynəlxalq əlilliyi olan şəxslər günündə əlilliyi olan insanların reabilitasiyası sahəsində innovativ addım atılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez Ortopedik İstehsalat və Reabilitasiya Mərkəzində yüksək texnologiyalı protezlərin istehsalı sexində hazırlanmış ilk 2 protez nümunəsi təqdim edilib. Prezidentin sərəncamı ilə müəssisədə yüksək texnologiyalı protezlərin hazırlanması sexinin qurulması əlilliyi olan şəxslərə xüsusi qayğının göstəricisidir. Son 2 ildə bu kateqori insanlar üçün artıq 8 müəssisət yenidən qurma və təmir işləri tamamlanmışdır və bu ilin sonuna qədər Sumqayıt və Mərdəkan Uşağan pansionatı istismara veriləcəkdir. Bu bizə, bu şəbəkəyə güc verir ki, ildə 28 min vətəndaşı biz xidmət göstərək. 11 ayın nəticəsi olaraq 26.700 protez ortofizik məhsullar bizim əllərimizə təqdim edilmişdir və 900-ə yaxın əlil arabası təqdim edilmişdir. Yüksək texnologiyalı protezlərin hazırlanması sexi dünyanın məşhur protez istehsalçılarından olan Almaniya şirkəti ilə əməkdaşlıq şəraitində qurulub. Bu protezlər elektron oynaq əsasında hərəkətin tam və daha dəqiq tənzimlənməsinə, sabit, təhlükəsiz və inamlı hərəkətə imkan yaradır. Rahatlığı xeyli artırır. Proqram təminatı ilə nizamlanan bu protezləri istifadə edən şəxs istədiyi rejimi seçərək onlarla çox rahat hərəkət imkanı qazanır. Biz bu sexdə artıq son texnologiyalara cavab verən, yüksək funksionallığı olan protezlərin istehsalına başlamışıq. Bugün nümayiş etdiyimiz 2 protez bizim artıq yeni məhsullarımızdır. Bu protezlər əsasında bizim vətəndaşlarımız, əlilliyi olan şəxslər daha rahat bir şəkildə hərəkət edə biləcəklərini biz bugün gördük. Bununla yanaşı biz eyni zamanda yuxarı atıra protezlərində də yüksək texnologiyanın tətbiq edilməsinə başlamışıq. Yaxın zamanlarda həmin protezlərin hazırlanması üçün lazım olan komplektləşdiricilər ölkəyə daxil olacaq və onların da istehsalına başlanılacaqdır. 1994-cü ildə hərbi xidmətlər olduğuna görə döyüşlərdə ayağımı birini itirmişəm. Ondan bəri 95-ci ildən protez götürürəm. 25 ildir mən protezlə hərrəmli, köhnə protezlər idi. İndi təcəllüdən bu müasir protez 4-5 gündür mən dəvət edib bura gəlmişəm. Yeni protez götürmüşəm. Çox gözəl, rahat gəzirəm. Heç bir ağrım olmur, hissiyyətli, qəşəng, gözəl protezlər. O protezlə bu protezin çox fərqi var. Yəni bu protez müasir protezdir. Gözəl gəzirsən, ayaqda heç bir ağrı olmadan, axşama olmadan gözəl gəzirəm. Tədbirdə dövlət idarələri və İctimai Xidmət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsinin sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması üzrə ilin ən yaxşı müəssisəsi diplomu da təqdim edilib.